Salam. Bugün sizə daşıma əməliyyatlarının vergiyə cəlb olunması ilə bağlı məlumat verəcəm. Daşıma əməliyyatı dedikdə, yəni daxili və beynəlxalq daşıma olur. Bu da vergi məsələsinin 13-cü maddəsinə əsasən beynəlxalq daşıma bizim sərhəddən digər ölkədəki olan məntəqəyə daşıma nəzərdə tutulur. Daxili daşıma isə Azərbaycan hüdudlar daxilində aparılan əməliyyatlardır. Fərz də bir ədəb ödəyicisidir, həm daxili daşıma, həm də beynəlxalq daşımanın beynəlxalq daşıma fəaliyyətlərini həyata keçirir. Bu zaman bəzi praktikada belə bir hallarla rastlaşmışıq ki, ödəyicilər burada elektron qaymaq faktorunun tətbiqində və yaxud da dövriyyənin müəyyənləşdirilməsi müəyyən çətinliklər yaranır. Beynəlxalq daşıma məlumunuz olduğu üçün vergi müəssisinin 165.1.4-cü maddəsinə əsasən ədəbiyyat sıfır dərəcəsinə cəlb olunur, amma tam məbləğ mənfəətə cəlb olunur. Yəni bununla aparan beynəlxalq daşımanı həyata keçirən şəxslər elektron qaymaq təqdim edən zaman ədəbiyyat sıfır dərəcə cəlb olunan hissəsində qeyd etməli və ədəbi bəyannaməsinin 3-2-ci sətrində bu məlumat işlənilməli və mənfəətdə isə adi qaydada ümumi dövriyyə kimi ədəbi mənfəətə cəlb etməlidir. Amma eyni zamanda ədəbi ödəyicisi olmaqla yanaşı həmin şirkət daxili daşıma fəaliyyətlərlə məşğuldur. Bu zaman daxili daşıma həyata keçirdiyi ayda təqdim etdiyi elektron qayməni ədəbi elektron qayməni ədəbi cəlb olunmayan hissəsində qeyd etməli. Həmin məbləğ ədəbi və mənfəət vergisinə cəlb olmamalıdır. Bir misal üzərində fikrimi daha da genişləndirim. Ödəyici 2000 manatlıq beynəlxalq daşıma və 3000 manatlıq daxili daşımanla məşğul olmuşdur. Baxmayaraq ki, həmin ərzində 5000 manatlıq elektron qaymaq faktoru təqdim olunub, amma ədəbi bəyannaməsində 2000 manat öz əksini tapacaq və eyni zamanda elektron qaymaq 5000 manat olmasına baxmayaraq, ödəyici hesab metodundan işləməsinə asılı, hansısa metoddan işləməsinə asılı olmayaraq, mənfəət vergisi bəyannaməsində yalnız beynəlxalq daşımaya düşən hissə öz əksini tapmalıdır.